Benim çengalarım sokma. Ha. Məşhur mahnı. Anladım. Hazırda da gözlə biz burada şimdi başım koyup onun şeyini. Biraz arkaya. Abi saçma. Un eləyir də bunu. Un eləyir bunu. Novruz bayramının dəvəsi. Hamı yağlı gedib bayramı qeyd edir. Salam, hər vaxtınız xeyir olsun. Bugün Suraxandayam. Suraxanda Novruz bayramı festivalı keçirilir. Əsas Novruzun keçirilməsinə, festivalın keçirilməsinə bura çox uyğun gəlir. Çünki burada çox möhtəşəm dəqiqətən burada anışlardır. Çox adam burada. Tədbir burada keçirilir. Mən dostlar festivala gedəcəm, qiymətlərlə tanış olacağım. Festivalın bu havasını sizi tanış edəcəm. Mütləq videonu bəyənin, şərhlərdə öz fikirlərinizi bildirin. Kanala abunə olun. Əsas yəni kanala abunə olmağınızdır. Yəni, görürsünüz, çox möhtəşəm keçirilir, böyük geniş yerdir. Çox burada gözəl, Novruz gözəl keçirilir. Aha, getdik burada. Çox gözəl, möhtəşəm keçirilir Novruz bayramı. Və Novruz tonqalıdır. Novruzun atributlarından olan əsas Novruz tonqalıdır bu. Çalışacağım ki, ən maraqlı yerləri göstərim. Məsəl üçün burada dəvə də var. Novruzun əsas simvollarından var. Bunlar Novruzun atributlarıdır, yəni simvolları. Hamı yağlı gedib bayramı qeyd edir. Burada dəvə də var. Yer adamın üzünə bu. Dəvədir, dəvə. Novruz bayramının dəvəsi. Başım koyup onun şeyini. İşlənmər o. Novruz dəvəsi. Sonra deməyə başlayacağıq. Əsas vitrinlərlə tanış edəcəm sizi. Soldan başlayacağım. Bütün hamısını fırlana. Çox çətin olacaq buna fırlamaq, çox böyükdür. Çalışacağım qısa olaraq
göstərim hamısını. Qısa olaraq çalışacağım göstərim. Məsəl üçün. Burada belə maraqlı şeylər satılır. Sabah şey. Kufraya bilərsin. Bu ne eləyir də bunu? Bu ne eləyir bunu? Burada Novruz stendini belə. Ponça var, səməni. Yəni çox geniş şeydir burada. Hamısını bir çəkə bilmirəm. Səsin burada. Ponça var belə. Şəkər bura, badam bura. Yəni ki üstələr qurulubdur. Şahlar, baklava, şalvar. Var da şey vardı. Dövüş koludur. Bunlar belə satılır ha. Neçə olur belə bu? Hər işlərinizdə bunlar. Ay neçəsindən kimi buradasın? Ay neçəsindən kimi? Dostlar, YouTube-un müəllifi Sabah olmayacaq bura. Yəni burada səsləndirilən mahnılar müəllifi verir festivalda olan mahnılar. Yəni yükləmək olmur həmin mahnı ilə videonu. Musiqi də qoyanda yəni ki YouTube-un öz musiqilərindən yəni baxış sayına mənfi təsir göstərir. Yəni insanlar videodan qaçır. Yəni ona görə belə öz səsimlə, yəni evdə səsləndirirəm daha sonra videonu. Bayram festivalda, Novruz festivalda burada stendlərdir, Novruzun milli ornamentlərdir. Burada səhnə qurulubdur. İnsanlar konsertə baxırlar. Birazdan axşama kimi yəni müğənnilər gəlib musiqi ilə çıxış edəcəklər. Axşam saatlarına kimi davam edəcək. Yəni bir gün oldu. Mart ayının 17-si oldu. Yəni geniş idi, çox mənim xoşuma gəldi həqiqətən də festival. Böyük bir ərazini əhatə edirdi. Çox əla idi həqiqətən də. Çox bəyəndim. Geniş ərazidə idi festival. Kəndirbaz da var idi. İndi videoda növbəti irəliləyən dəqiqələrində görəcəksiniz. Kəndirbaz, pəhləvanların çıxışları var idi. Yəni göstərəcəm o videonun ilerleyen dəqiqələrində göstərəcəm. Əminəm ki video xoşunuza gələcək. Videonu izləyəcəksiniz, bəyənəcəksiniz, şərhlərdə fikirlərinizi bildirəcəksiniz. Kanala abunə olacaqsınız. Əsas sizin mənə dəstəyiniz odur ki, siz kanala abunə olasınız, videonu bəyənəsiniz, şərhlərdə öz fikirlərinizi bildirəsiniz. Yəni həqiqətən də bu videolar çox çətinliklə başa gəlir. Yəni ki ona görə bu zəhmətimin qarşılığı olaraq mütləq videonu bəyənsəz çox sevinərəm.
gözəl, yəni möhtəşəm keçirilir festival. Çox mənə xoşuma gəldi, ləzzət elədi. Burada belə ağsaqqallar oturub stendi, qədim Azərbaycan əşyalarıdır. Burada xanımlar, bayrağımız mübarək. Dostlar, bu cür qəşəng görüntülər çəkirəm, festivallar çəkirəm. Hər yerə çalışıram, gedərəm, çəkəm. Yəni burada YouTube-da Azərbaycandan videolar çox baxıldığına görə burada qazanc çox az olur. 5 manat, 4 manat. Yəni bütün günü 5-6 saat çöllərdə oluram. Sonra gedirəm evdə montaj edirəm videonu. 6-7 saat da vaxt ayırıram. Yəni ki, bu zəhmətin bəhrəsi olaraq heç olmasa videonu bəyənib əsas kanala abunə olsanız çox sevinərəm. Yəni buradakı bəzi əşyalar satılır, bəziləri isə bəzək üçün qoyulub. Yəni gəlib şəkil çəkdirə bilərsiniz. O gənc aşıqlardır bunlardır. Burada Ateşgahdır. Buranın videosu var, mən də çəkmişdim. Ateşgah məbədinin videosu. Əl işləridir bunlar. Körpələr evlərinin əl işləridir. Bunlar satılır, hə? Hə, bəzək üçündür. Əl işləridir. Bayrağımız mübarək. Əl işləridir bunlar. Yəni belə çox yəni maraqlı təşkil olunubdur. Uşaqlardır. Gözəl təşkil olunubdur. Bunlar məktəbin əl işlərdə. Bəzək üçün də, belə satış deyil də, ancaq bəzək üçün də. Bəzək üçün də, satış deyil. 146 nömrəli məktəb, əl işlərdir bunlar. Yəni satış olmur, əsas əl işlərdir. Sonra burada uşaqlardır. Əylənirlər. Çox gözəl təşkil olunur burada Novruz bayramı festivalı. Bir də ki, dostlar onu deyim ki, mən kanalda bank hesabını yerləşdirirəm, yəni mənə dəstək olmaq üçün oradan kanala maddi yardım ola bilərsiniz. Evet, daha yaxşı mikrofon və kamera almaq üçün. Bu arzada aldığım çəkiliş elədiyim telefon, yəni ki, yəni rahat deyil, çəkilişə əl vermir. Yəni ki, çəkiliş üçün rahat istifadə edə bilmirəm. Bəzi YouTube-un funksiyaları var ki, qatıl butonu var. Abunələr ona qatılaraq kanala dəstək ola bilirlər. Sonra Patreon, Kofi al kimi platformaları var. Sadəcə orada çox abunəsi bilmir, istifadə edə bilmir. Yəni ona görə ki, mən ora kart hesabı qoyuram ki, yəni elə kanala dəstək ola bilərsiniz. Yəni bu dünyada bütün hər yerdə var bu. İnsanlar öz sevdiyi blogerlərə yəni ki, bu cür dəstək olurlar. Dəstək olan abunələrimə də öz təşəkkürlərimi bildirirəm. Bunlar da samuraylardır. Yox, yerli samuraylardır bunlar. Yerli samuraylardır. Olmaz ha burası. Ama oradan çekelim. Oradan kim vurur? Arkadan ona göre karanlık düşüyor. Allah.
samuraylar. Yerli samuraylar. Sonra burada ayrı böyle personajlar var maraqlı. O bizim personajlar. Kəndirbaz çıxacaq indi buradan. Kəndirdə yeriyəcəkdi. Bülbülə mədəniyyət evi. Həmçə edə bilərsiniz çəki. YouTube kanalıdır. Göstərə bilərsiniz. Performans. Yavaş. Buradan. Hoppa. Performans göstərir qardaşımız Əlçala. Yorulmuyorsunuz. Süper. İsta. Aldım qala, eşitirsən aldım. Axta vaxta. Kəndirbazları göndərim. Kəndirbazların görə performansını çəkəcəm kəndirbazların da. Kəndirbazda Nerede kaldı? çox gözəl, maraqlı keçir həqiqətən. Biraz arkaya dur. Çox məşhur. Azərbaycan bir nömrəli kəndirbazı Amir Pəhləvan. Biraz arkaya durun. Xahiş olunur, biraz arkaya durun. Ağaç, biraz arkaya durun. Ağaç, gel belə, arkaya durun. Təhlükəsiz görünür yəni ki, Arkaya durun. çox böyük risk edir kəndirbaz. Başına bu dəqiqə buqa qoydu. Ayağın altında da velosiped diski. Obo. Ayaqları çox möhtəşəmdir. Buqa verib anasını. Şeyde başlıyor. Orası bak. Hayır.
Möhtəşəmdir. Yatır çalın. Həqiqətən möhtəşəmdir. İnanılmazdır o. Her taraflara bana. İnanılmazdır. Her taraflara bana. Sana yetişim bana da. Bəli. 68. Sonunda bura bak özünü tayfa payla. Sonunda özünü çekildi bir daha bak. Taktım. Tamam. Oğul Ahmet. Devam ediyor böyle yani ki çok maraqlı keçir. İnsanlar əylənir. Novruz festivalı Ateşyatda çox möhtəşəm keçir həqiqətən də. Çox əla təşkil olunub Novruz bayramı Ateşyatda. Çox mənə xoşuma gəldi. Çox xoşuma gəldi. Çox da tonlarlar qalanıbdır. Geleceğim karşı tarafa, orada ise satılır. Satış gelir orada da.
Yeni atributları satılır. Getdik bura. Müəllimləri çəkəcəm burada. Dizemi kaldır, geyindir ona. Ha, gel. Dizemi kaldır, geyindir ona. Sen yaverim benim. Ben sen girim kalkanla koyma da. Benim sen yaverim sokma. Ben sen girim. Sen bana gir, ben koy. Diqqətli olun. Bəs siz alətlərdən. Əla, gəlin şəkil çəkdirək. Gəlin. Allah. Bayramımız mübarək. Allah. Oldu. Bayramımız mübarək. Sağ olun sizlerden bağırma. Bayramdan gəlin. Burada da satış gedir. Maraqlı. Çox gözəl təşkil olunubdur. Burada satış gedir belə. Bunlar isə satılan əşyalardır. Burada xanım düzəldir. Maraqlı bir şey gördük. Alo. Alo. Hüseyin hazırdadır gözlə, biz burada içindəyik. Gidiyor hocam sana. Bu belə neçə günə hazır olur, quruyur eləyir. 2 həftəyə, qurumağı 2 həftəcək də. Kurbağa 2 gün sonra 2 daha pişir. Dişir ha. Güc. Pişmeyi Bu cildir də, cildən alıyor. Ama bu daha ziyansız değil mi? Yok, вообще ziyansız. Tabii. Bayrağımız mübarək. Burada şəbəkə sənətidir, şəbəkələr satılır. Burada lahıcın mis qabları satılır. Burada milli ornamentlərindən sənətkarların hazırladığı sənət əsərləridir. Tütək də o. Əl işləri də onlar da hazırlanır. Gəl orada var, gəl. Bu nə ağacından hazırlanır belə? Qarbudan. Hə. Hamısı başqa səs çıxardır da, bunlar müxtəlif səslər çıxardır, başqa səslər çıxardır. Bu belə alanda hardan almaq olar? Hardan ala bilərlər kim alır? Satırsınız ha? Bir vizit kava göstərin belə. Kimə lazım? Nömrə deyin, düşsün nömrə. 055 422 2980. Özünüz də göndərirsiniz, gəlir. Elə adlar da yazdıra bilərlər istəsələr. Bu nədir belə? Hindu alətidir bu. Nə? Ha. Məşhur mahnıdır. Bu əla alətdir, həqiqətində bu. Bunu alacaqlar. 35 manat. Özünüz düzəltmisiniz də bunu hamısını özünüz. Mükəmməldir həqiqətən. Əl işləri. Hələ burada aynı əsasına kim buradasınız? Bu günlük də. Allah bazarınızı versin. Yorulmayasınız. Əliniz var olsun. Belə əl işləri də var, belə işlər var. Bal var, bal da satılır. Axırıncı gündür. Bugün qutarır festival. Axırıncı günüdür. Belə Azərbaycan bayrağı da var səməni ilə bir yerdə. Hadi başladı geliyor.
Hadi. Uydu. Ne güzel fırladı. Safiye. El seçmiş. El seçmiş. Kızı öldürdü. Ve dostlar, daha bir videonun sonuna geldik. Mənə dəstək üçün mütləq videonu bəyənin, şərhlərdə öz fikirlərinizi bildirin, kanala abunə olun. Bu videoya əgər 1000 bəyəni gəlsə, növbəti möhtəşəm bir video paylaşacağım sizlər üçün. Növbəti belə Novruz festivalından sizlər üçün video paylaşacağım. Dostlar, hələlik ən əsası videonu bəyənin, şərhlərdə öz fikirlərinizi bildirin, kanala abunə olun. Növbəti videolarda görüşəndə